Belarus prezidentinin mətbuat xidməti prezident Aleksandr Lukaşenkonun hərbi komandanlıq mərkəzində çəkilmiş videosunu yayımlayıb. Qeyd edək ki, 68 yaşlı Belarus prezidentinin səhhətinin yaxşı olmadığı barədə məlumatlar yayılan ərəfədə hərbi komandanlıq mərkəzinə gələn Lukaşenko sol əlində sarğı ilə müdafiə məsələlərindən danışmazdan əvvəl meşənin və yolun acınacaqlı vəziyyəti haqqında qeyri-adi, sakit və boğuq səslə hərbiçiləri danlamağa başlayıb. Xatırladaq ki, bundan əvvəl Lukaşenko sonuncu dəfə mayın 9-unda həm Moskvada, həm də Belarusun paytaxtı Minskdə qələbə günü tədbirlərində ictimaiyyət qarşısında görünüb. O vaxtdan bəri ictimaiyyət qarşısına çıxmaması onun tibb müəssisəsinə aparıldığına dair rəsmi təsdiqini tapmayan xəbərlərə səbəb olub.